Salam, hörmətli izləyicilər, kanalımızın abunəçiləri, Dent Cup 2023 sezondayıq və 4-cü turdu, günün 2-ci oyunudur və hansı takımlar qarşı-qarşıya gəlir? Ağ formada məşhur Odontoz və onların rəqibi kim olacaq? Onların rəqibi heç də məşhurluqdan geri qalmayan, yöy formada olan Kaspident komandası. İki də güclü komanda qarşı-qarşıyadır. Biz də yavaş-yavaş keçək, öz mövqeyimizi tax və bu maraqlı qarşıdurma birazdan başlayacaq. Hər iki komanda da polnu bayboy gəlib, heç kim ucumağa gəlməyib, ancaq və ancaq qələbə. I am ready, let's go. Hakim deftini verdi, oyun da başladı. Tak, baxaq görək, sastavlara bir göz ataq, gözümüzü ağaraq, oyuna baxaq. Tak, deməli, başlayayım Kaspident komandasından. Deməli, qapıda Ali, müdafiədə sağda Səməd, solda Vahid, hücumda Trio, sağda Nasir, mərkəzdə İzzət, El Capitano və Nahid də solda oynayacaq. O Odontoz takımı qapıda. Məhəmməd Əli, Məhəmməd Əli müdafiədə sağda Qasım. Qəşək, Azıbrad. Yox, alınmadı. Dəyək ola bilmədə Azıbrad. Sağda Qasım oynayacaq, solda Anar. Mərkəzdə Hacı Murad, hücumda Əfsər və Kənan Namazov. Əfsər top trilli və qəşək Kənan gedir qapı xoru. Ali, bazlı bürüttü qapçıyız, bazlı bürüttü vaqit. Vaqit mərkəzə, bir Kastanya alınmadı. Və qasım Məhəmməd Əli ilə sola Anar. Deməli, bu komandaların turniyi cədvəlindəki vəziyyəti nə yerdədir? Hal-hazırda Odontoz Anar razı qalır burada. Top itələyəcəkdir, qapıya alınmadı. Odontoz komandası hal-hazırda turniyi cədvəlində liderdə 7 xalla Kaspidentin 6 xalı var. 6-ca xalı var, bildiyiniz kimi. Onlar hal-hazırda səhv etmirəsə 4-cü pilədə ya 3-cü pilədə qərarlaşıblar. Elə bu oyunda böyük əhəmiyyət daşıyır həm Odontoz üçün, həm də ki Kaspident üçün. Bu oyunudan demək olar ki birinci yeri özünə təmin edə bilər bu turda ən azından. Düzdür, Goldental da qələbə qazandı bu oyun bu turda, bundan qabaqki oyunda. Və əgər bu oyun bərabərliklə bitərsə, onda dəqiq deyə bilərik ki, Goldental birinci pillədə bitirəcək bu turu. Amma ki, heç nə hələ bilmək olmaz. Bu oyunda qabaqsa nə isə demək düzgün olmaz, çünki komandanın ikisi də bazlı Brutuski, komandalar da Ejdaha İzgü, yəssək qapı, Məhəmməd Əli, nə var bazlı Brutuski? Cavab, biz spektivliski olan, Azıbrad, Qasım, mərkəzə, Səhbir Ötürbəyə, Samiyyət, İzzat, keçməli, Və o, qədəşdir. Samiyyət, arxıya, Krosövçik, oy, vayda. Vəfsər, bir kəsaniyə, Namazov, ay, Namazov, Royce, el arasında Royce Kənan kimi tanınan, Namazov Kənan.
Vakit bu işçilik. Yok. Ali'ye bıraktılar. Ali gel. Xaruş onlar yaxşı oynadı. İzzet. Top elə göylərdə qalır. Uzaqlaşdırdılar. Yok. Əfsər. Qasım. Mərkəzə Azmrat. Sola Anar. Anar baxır arxıya. Məhəmməd Ali. Bu iki komanda belə. Bu iki komanda. Bu iki komanda belə deyək də. Favorit sayılır bu turnirdə. İkisi sayılır. Və ümumiyyətlə bu grup ümumiyyətlə çox ağır qrupdur. Yüzü. O birisi grup. O birisi grup vəbşi ağırdır. O birisi... 4 komandan 4'ün 6 xalı var birden riski. Burada yenə də biraz... Yenə də biraz... 1'in 7, 2'sinin 6. Xaroş. Yenə bu, burada biraz vəziyyət... Nisbətən biraz... Aydındır yani ki, biraz aydındır kişim gedəcək. Playoff'a kim getməyəcək? Burada biraz daha... Dəqiq bilinir demiyorlar ki. Yani gücü ilə zəif bilinir de bir kişi burada. Anar bu işledi. Keşmədi bu pas. Canan yox. Deməli, dedim ki, məgər bugünkü oyunda Odontos udda. Oy, etsədi. Krasavçik, Krasavçik Odontos udarsa, onda Odontos əgər rəqibi məlub edərsə, 10 xalı olacaq və o ki, turnir cədvəlini lideri kimi axırıncı turda Odontos səhv eləmirəmsə Gold Dental'la oynamalıdır. Yo, bağışlayın. Odontos Gold Dental'la oynayıb, istəyirəm. Yəni bu oyunu udarsa əgər, əgər udarsa onda 10 xal olacaq. Və turnir cədvəli Smile Architect. Deməli 6 xalı var. Onlar da bu günləri xaltırərsə ümumiyyətlə belə deyək, yəni bu oyunu udarsa əgər Odontos komandası onda axırıncı turda bərabərlik də niçiyə də onlara sərf edir ki turniyi cədvəlin lideri kimi bitirsinlər və X qrupun 4-cü pilləsi ilə playoffda 4-də 1-də oynasınlar. Ali Kaspidentdə isə biraz belə deyik, Kaspident qələbə qazanarsa onda 9 xal olacaq. Və onlar da axırıncı turda deməli kimlə qarşılaşırlar? Tam dəqiq bilmirəm kimlə qarşılaşırlar. Deməli Smile Architect-lə oynayıblar, Odontos-la indi oynayırlar. Gold Dental-la, ha, Gold Dental-la desən qarşılaşacaqlar. Gold Dental-la. Yox, ya. Sıvır sıvır da ki hesab gördünüz kimi tempo o qədər də mən deməzdim yüksəkdir. Komandalar hələ ki elə bir-birən yoxlayırlar. Hələ ki bir-birən hələ ki qıdıqlayırlar. Hələ ki görək bunların arası qıdıqlanır. Asir keçməli qasıb yaşıyordu. Və burada Samet qapçını oynadı tez. Uzun bir pas. Qasım, Krasavçik, Nahid. Nahid arxıya. Samet. Qəşək, İzzət keçə bilmədi. Bir sözlə, hələ ki bu qrupda hələ ki 100% kim birinci yer tutacaq hələ ki bilinmir. Yəni, hətta hal-hazırda meydançada birinci yerdə olan Odontos da qrupdan 4-cü kimi çıxa bilər. Yəni hər şey hələ bilinmir. Yəni qabaqsan bilinmir. Bu da əlbəttə çempionata bir dənə əlavə maraq qatır. Çünki komandalar bərabər səviyyədədir və çempion kim olacaq? Gərgin bir mübarizədə müəyyən olacaq məsələ.
Mehmet Ali Cavan perspektifli kapçıyız. Kenan Namazov, Royce ləqəbli Kenan Namazov. Bildiğiniz kimi bu turnirin bombardiridir. Bu turnirin bombardiridir. Hal-hazırda birinci pilədə qərarlaşıb. Ama belə deyək, o birisi komandaların oyuncuları da, forward istəri də heç də uzaqda deyirlər. Ona göre de hələ bilmək olmaz bu turnirin bombardiri kim olacaq. En yakın izleyicisi Vüsal Gaciyev. Yani gol adam, gol adam, yani gol adamdır Vüsal Gaciyev. Oy, oy, əfsər, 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 Davazov yığı. Kapçı, kapçı Ali. Ali, kapçı Ali. Hacı Murad, Ali. Hacı Murad, 8 övrəli profesyonel psikolojistir. Vahid ve Zamin İmanov ve Zamin İmanov meydançıya bıraktılar. Zamin İmanov Ali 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 Oy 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 Krasavçik Ela geçti. Ova Samet merkeze Vahid Ara vezi boy. Kasım, merkeze, Kenan, Murat, Efser, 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 gitti, Efser, gitti, Efser, gitti. Kasım, iyi kapıya. Değildir, Kasım'ın zərbəsi değildir. Yani maraqlı oyun gidiyor. Maraqlı oyun gidiyor. Çok maraqlı oyun gidiyor. Merkeze Murat sağ cinaha al Qəşək keçməli vahid uzaqlaşdırdılar acı Murat alar ay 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 Şərif yox yox oy vuracaqlar dəqiqə vuracaqlar izi gəlir qolun izi gəlir antrikotun izi gəlir antrikotun izi gəlir Karoşanlar Ara pas geçmedi ve kontrada kalabilir mi? Yok olmayacak Alar sağa Efser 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 getdi Efser getdi Değil değil Efser'in zərbəsi Odontos Efser Odontos Efser Odontos Efser Odontos Efser Qasım'a bak ey Qasım Laydı var deyil bir şey Laydı var Oy, öpsüp bu. Efser. Olmadı ve Səməd. Yine Qasım. Anar. Yaxşı oynadı. Vahid. Out. Olmayacak Qasım. Uzaqlaşdırdı. Ali. Qapçist. Qapçist Ali. Zamin. Sola getdi. Vahid. İçeri. Keçmədi top. Murat, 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 yepa! Az qala, az qala girəcəkdi. Yaxşı qurtardı, Ali, Ali, qılın getdi, Ali, qılın getdi. Bu səfər bəxtin getdi. 0-0, hesab 0-0 qaldı. Mən deyərdim, ilk təhlükəli epizod idi oyunda. İlk təhlükəli epizod. Təxminən 14 dəqiqə yerdə qalıb hələ ki məncə oyunda ən təhlükəli epizod idi. Qaraşı Həfsər. Ve Ali. Yenə də Ali. Zamin. Zaminlə müşək kimi əllə qolla danışır. Əllə qolla danışır. Bu uşaq həmişə nava baxırsan əllə qolla danışır. Əllə qolla danışır Zamin. Kişi də belə oyuncu Zamin. Baba Həfsər. Zamin değil, ben vurdum. Ben vurdum. Çok tecrübeli bir şey. Tecrübeli uşaq.
Veçti təcrübədən zamin. Alar, nallaya bilər buradan. Gel. Vasarı, normalli. Normalli, Üzer Bey'di belə. Belə pilotlu, normalli, Jusqi. Jusqi, Üzer Bey'di. Efser. Kün zərbəsi hemen işleyecek. Çeri, ay ay ay. Az qala, hafta qol idi. Yax. Ve getdiler. Roma gelir, Roma gelir. Roma top trelli, Efser. Efser sağdan ilerleyir merkeze, Azıbrat. Yağ. İmkan vermiyorlar iki. Kaspidentin zaştası çok yaxşı oyur. Alar. Kasım. Baktı, içeri oturdu. İyi, kapısı yerinde. Maşallah. Şir kimi de maşallah, bəbir kimi de. Bəbir kimi de başladı. Xoroş. Getdi. Getdi Qasım. Qasım. Alınmadı. Top elə kikana qalır. Roy sarxıya. Alar. Yox, əfsər. Əfsər. İçəri keçmədi vaxt. Vahid merkeze, izzat, sola. Vahid, Krasovçik, izzat, yetti, yok. Otağlar. Hepser. Top trelli, izzat. Evet. Zamin. Kopyup. Çık kulağı oyulacak. Ha kimdi? Küçükler zirvede. Vay Roma. Roma Reman. Reman. Ne yapsızdı da? Roma Reman. Maraqlı skoyun gidir. Beraber səviyyədə oyun görürük elə. Qəşəy Əfsər yetdi. Əfsər baba. Nə gedir? Raket kimi deyə Əfsər. Əfsər elə bir raket kimidir. Hazırat. Ştraf. Ştraf. Ay kimdir ştrafdır? Ha kim der ştrafta kişi? Yok. Zamin yok. Hizet. Kapya. Ne baş verir, topu deyir, hərəkət edin, vaxtı verdin, deyəsən, bir başa düşdüm. Kanan, arxıya, təşək, qəşək, davası qoyma gəl. Skorpion pası, skorpion. Zamin. Zamin deyəndə yadıma kriterin düşür, yenə kriterin düşür. Niyə bilmirəm? Sola, ya. Qala. Gel. Hələ ki, nəysə bu birinci hissədə bu keçən dəfə də o Dontosla Zafar komandaları oynayanda səhvləsi Zafar idi. O Dontosla Zafar oynayanda qəşək olmadı. Cəzzi. Oy, ay. Səli.
Böyle kızdırdılar, böyle kızdırdılar, kızdırdılar. Kızdırdılar. Ali. Sami. Nahit. Koptureli, İzzet. İzzet, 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 İzzet. İlk saniye, İzzet. Yok. Ve geçen defa dediğim gibi o Dondus Kavan'la Zafer oynadı. Birinci time 0-0. 0-0. Gedirdi dəhşət tay. Gol vurulmurdu, iki vurulmurdu. Gol vurulmurdu, iki vurulmurdu. Ural. Kanan. İçeri Kanan. Ay şi bir oydu. Ha biraz böyük vurdu. Rıza 200. Zamin İmanov, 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 Dabanskoy, Nahit. Nahit, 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 Nahit. Nahit deyir, kocaldım, Nahit deyir, kocaldım, Nahit deyir, kocaldım. Saçlarım dağarıp, saçlarım dağarıp futbolda. Hepser, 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 geçmeli. Zamin, Zamin, böyle güzel, güzel. Güzel, Zamin, koçlar, Zamin biraz koçlar. Zamin, bir kişi bulvarda gezmeyen. Koçlara Rize çıkıyoruz. Zamin. İzzet. Bir daha Zamin. Şu. He biraz büyük bir yerlere dayalı Rize çıkıyoruz da. He İzzet'i. Namazov. Namazov, Namazov, Namazov. He çıktı. Köyler out, köyler, köyler out, köyler, köyler. Nasir, sola, Samet. Ştif. Kim vuracak buradan? Halidir, koy koyunlara, özüm kurumlara, ne olur ya. Hayzeh. 5. nöqtəsi yandı həfsərin. Oh, nə oldu? Oh, oh, hokka veriyoruz abi. Oy, oh, hokka. Oy, hokka, qapçılar hokkadılar ha. Qazı hokka, nə oldu lan? Hadi, hokka veriyoruz. Kasem başlayacak auto. Solcuna Efser, Efser, Efser yakıyor. Ali. Samet. Samet, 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 Samet. Arkaya, Samet. Ciddi, yeah. Roma, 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 Roma. Молодец, молодец, Роба. Молодец, молодец, Роба. 1-0. Хесап ачылды. Хесап ачылды. Каспиден. Каспиден хесап ачмага муваффак болду. Бу агыр оюнда, агыр, агыр кеден оюнда. Каспиден, Каспиден. Эфсер. Görəndi, görəndi. Odontos komandası nəyə cavab verəcək buna? Zamin baş verdi. Cız, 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 cız. Çeşmeli al. Çeşmeli top, İzzet. Arxıya. Zamin. Samet. Nasir. Oyna. Vay be yürüdüler al. Al. Ay kişi mi diyor?
Göller al şu anda, göller al. Zamin. Nasir. Timing bitmeye tahminen ne bileyim bir dakika yakın çıkarlar ya kalmaz. Emin. Yesup. Yesup. Alamadı. Evet. Daha otaklar var işte. Sarı karttı be. Bu sarı kart olacak. Kasım. Murat, Murat, Murat gidiyor, Murat bakır. Bas çeşmedi, vakit. İzzet. İzzet, İzzet, İzzet arkaya, zamin. Tıklı çık hareket. Sağa, Nasir. Nasir, içeri. Ay, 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 ay. Ay, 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 ay. Mehmet Ali de bu nedir? Mehmet Ali bu nedir bile? Uydur ha. Ne zaman istemem bilmiyorum. Murat. Ve birinci seviyette yakınlaşık takımlara bir bir de görək nəhdi bunların fikiriz içli niye ucudurlar ki neyse ağırdı vəziyyət ədəsində vardı ağırdı vəziyyət neyse ağırdı vəziyyət Royce buyurun nə məsələdir belə oyun getmir ha havadan da yakın ki havadan da küləyə o tərəfəsir ha küləyə o tərəfəsir. Gələcək. Gələcək, narahat olma, gələcək. Bomba kim? Oy. Bravo, özü yaxşı, nəfəs yaxşı. Top, top kimi zəmişdi. Yaxşı oyun gedir. Ya, arada hokka veriyorsun abi. Qarnından da artırdı. Qarnı, hansı qarnı? Sen qarnı, bana. Hokka veriyorsun. Hokka veriyorlar. Dəhşət də, dəli falan da. Vay, bu nə də? Abi, şu da. Sıvılıb, sıvılıb. Like verin, abone olun, paylaşın kısa fasulyeden sonra yine de birlikteyiz. Hürmetli izleyiciler, kanalımızın abone olacağı ikinci hisseye başlayırıq. Birinci hisseden sonra gördüğünüz gibi vəziyyət 1-0, 1-0. Ve gördüğünüz gibi bu günler Kaspi Denizi fanatları hamısı buradadır. Hamısı Kaspi Denizi dağılacak, Kaspi Denizi dur. Bacası oyna, sen şimdi o bize hep şirin mi? Bəli, oyunda ikinci savaşladı, ikinci başladı. Görəyində ikinci sədədir olacaq. Nə tər olacaq ikinci sədə vəziyyət. Hələ kişi görürüz kimi Kaspidin, Kaspidin üstün durumdadır. Zamin yax. Vahid. Səri yox, ötürmə alamadı və Ad Murat, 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 çek, yok. Kenan, kapıya, Ali yerine, bravo, bravo Ali. Ejdaha, ejdaha Ali. Murat. Kasım, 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 koşu. Oba! Alamadı, iyi arkaya Zamin. Royce, kapıya! İçeriye! Abi size bakıyor. Zamin uzaklaştırdı. Zamin uzaklaştırdı. Barbe girdiler. Kaşı vahid oynadı. Top bitirildi. Yanar. Anar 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 sağa Efser dovacatı hazır qabiyyət çıx yox ya. Dəqiq olan bir Efser putulka edirini təp koydu. Emi Qasım Oçsar ya. Bravo Ali bravo. Möhteşem bəbir kimi zəmə inşallah.
Beraber ikimiz de başlayalım. Tut tut gözlemesin. Tut tut gözlemesin. Kaşı, kaşı, sen kaşı. Sen kaşı kardeş, sen kaşı. Arada kaşı gözlemesin. Murat. Murat, sola Anar. Arkaya geç, baktı. Azı Murat, azı Murat, sola. Anar. Uzun bir pas, çeşmedi. Kasım, kasım. Oy, kasım, kasım, çık. Al. Serip Ali, yine de Ali. Bu Ali, yes, it is Ali, this is Ali. Vakit. Getti Eser, düşmedi. Ya Murat. Serip ötürdü. Zamin. Hoppa. Karoş. Ve Zamin. Samet. Vahit. İçeri. Çeşmeli. İzel. Buradalar. Az gala. Yapıştıracaklar. Zamin. Zerbe çeşmeli. Karoş. Zizi. Ay. Hadi ya, beşiyorlar. Namazov. Seri. Değdi. Ve yaptığınız şutlukla açılır. Bəli, meşhur İmanov Zamin. Bu odur, bəli, bu odur. Bəli, sifətinə baxan kimi tanıdım, bu odur. Məşhur İmanov Zamin. Sifətinə baxan kimi dadım. Məşhur İmanov Zamin. Bura şirin şturkarımız deyir. Tizli duvay. Murat. Əfsər yox, alınmalı kişiş. Bəli, top. Ezzet gidecek, Ezzet gelir. Ezzet. İzzet, bravo İzzet. Maladez el capitano brasiliano. El capitano brasiliano. 2-0 oldu İzzet. 2-0, bəli 2-0. Ve görək indi Odon Tosun cavabı necə olacaq bu məsələyə. Hələ ki məsələ belədir ki Gaspident 2-0 2-0 üstün durumdadır. Odon Tos heç də məğlub etmək içində deyil. Heç də məğlub olmaq istəmir. Amma ki hələ vəziyyət ona gedir. Nasir. Zamin getdi. Zapas keçmədi. Qasım. Namazov. Kopya. Yox. Kanal arxıya oynadı. Anar. Kopya. Dəydi. Məncə bu zərbələrlə Alini narahat eləmək olmayacaq. Yəni div boyda başlayacaq. Tutu yüzdə evlisin. Başı patoloka deyir. Bəli. Başı patoloka deyir az qala. Anar. Yox. Bəli. Kapıya yaxın gələ bilmirik deyir. Qaya uzaqdan qoyaq. Nasir. Vəhsü. Murat, köşeyi yok, al. Nasir, merkeze İzzet. İzzet topladı, elə ki her yer fırlayır. Hoppa, anarı keçmək mümkün olmayacaq. Uqlavoy, küncdən zərbə deyir Akim. Küncdən zərbə deyir. Hoppa, Zamin, ay Zamin. Məşhur Zamin, bəli, məşhur Zamin. Bəli, Zamin. Əgər kimsə kredit götürmək istəyərsə, İzzət, ay. Az qala girəcəkdi. Zamin. Xoroş, İzzət, yox, top trilli.
Roma, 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 sıkır. Roma, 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 Roma. Mehmet Ali. Bəli, bayaq dediğim kimi, eğer kimsə kredit götürmək istəyirsə, onda eğer kredit götürmək istəyirsə, mütləq şəkildə zaminə müraciət edin, zaminə yaxınlaşın, o sizə zamin dura bilər, bəli, zamin dura bilər. Çox ürəyi açı uşaqdır, çox ürəyi açı uşaqdır. Zaminim alıb. Murat, keçməli, nəfu. Hakim direğe ayağına girmişti. Hakim diye girmişti direğe. Hakim diye girmişti. Murat başladı. Murat başladı. Hazır Murat. Dedire. Kadısı. Hakim dedir de. Tabii mi? Gel. Hoppa. Malı eser. Topa çatacak. Veli. Çeriye bir kazanya. Немножко, немножко алмады, немножко алмады. Бля, будь где шатла, будь где шатла, будь не на где не шатла, будь где шатла. Каспиден турнир за дальнда, чинди рюзне броне дебляр. Кидри, ощи, ощи. Anar sağa. Yeğe. İçeri zamin. Hafser. Murat zı. Hafser kapıya. Oy ay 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 ay. Kapı direği. Kapı direği jangleri. Az qala girmişdi. Hətta da vay 2-0 da hesab. 2-0 da. Dontos komandası nəsə keçən turdan üzübəri biraz nəsə öz oyunu yaş oynaya bilmir. Zamin. Zamin, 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 zamin. Zamin başlayacaq. İçəri. Hoppa! Roma. Roma, bəli, məşhur Roma. Məşhur Roma. Anar. Anar, anar. Baxır, anar. Gəsəliyor. Qəşək, gəl. Murat. Nəysə, bu günlər o Dontosun bu xəmri pişmir, nəysə. Bu xəmri. Nahid, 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 nahid. Çox bir skrəkət. Roma, Roma. Alınmadı, nə qədər? Yəl, yəl. Murat başladı. Hafser. Ve o Dontos için çetin anlar. Çetin anlar o Dontos için. Samet. Köşey. Sağcın aha. Zamin ağızı zamin. Keşmeli Eser. Eser özü bakır. Pas vermek istiyor. Verdi de iyi. Ay saniye. Ali. Yine de Ali. Anar. Hacı Ali. Hacı Ali. Oya. Mehmet Ali. Nahid, sağcına ha. Topa çatdı Roma, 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 Roma. Al. Ve məşhur zamin başladı. Nasir. Gel. Hoppa. Oy, ay, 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 ay. Okey veriyor size abi. Okey veriyor size ki. Murat. Ve yerinde, hem mi yerinde, ham mı, ham mı buradadır. Çeşmeli. Nasir.
Nahit, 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 Nahit. Bu topçu getirdiler anlar. O Dondus komandası başlayacak. Tiz. Kapçı inan, kapçı. Mehmet Ali. Kenan Namazov. Telesmeye lazımdı. Dondus'u telesmeye lazım eser. Düzdür, komanda playoff'a çıkacak çıkmağına. Ama iki elbette komanda izleyici. Ki... Hoppa. Böyle. Dast oyunu yerden sen dast oyunu. Odontos ancak özün birinci görür. Bu göpte. Ve dost oyunu, dast oyunu yerden çıkmak istiyor. Yok. Alın mı yanda alın buraya kardeş. Alın mı yanda alın mı? Hoppa! Yok. Kenan Namazov. Kenan değdi. İmanov. İmanov top dirildi. Murat. Ana arabayı buradan vurabilir. Yok. Biraz oyun gülü var, gerginleşti bu epizoddan sonra. Biraz gerginleşiyor inski oldu. İzzet. Auto başlayacak ya kişi. Seri. Ay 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 ay. Az yılı vahid. Yağlayacaktı birin. Yaxşı kurtardı Odontos. Bu sefer yaxşı kurtardı Odontos. Qasım. Seri. Efser. İyi. Ay ay ay. Seri yok. Bir kəbir verdiler. Yox, Vahid, Vahid, Calavar 2-1 bacılı. Buradın zərbəsi. Qulavoy. Küncdən zərbə. Ha, kimdir küncdən zərbədir? Brad. Səri, heç kim yox. Kenan narazıdır. Qamanla yoldaşından Kenan narazıdır. Gerək şüldür, qeyə. Nə qaracıyıq? Evi avtobusdan gidəcəyə bir gecə. Və xoroş, xoroş. Mahamməd Ali. Mahamməd Ali. Əfsər. Komanda yollaşları burada bir-birin ağlaya bilmədi. Nasir. Nasir sağa vakit. İzzət. Hoppa. Yox, yox. Şöyle. Vaxta stop. Vaxta stop. Ora bakılır. Vaxta stop. Vaxta stop. Vaxta devam. Kim var a vaxtı? Ve qara nedir? 50 ama nedir? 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 Çölde. Çölde. İştiraf da kimdir? Çöldeydi bəli. Top çölde ne demişti? Çok dramatik oyun şahidi yakadan. İntriga, kriminal, her şey var burada. Her şey var. 2-0'da hesap. 2-0'da. Yox. Keşbiyədə keşbirə işi. Vahid. Səri. Qapçı. Bravo. Kontradaka. Kontradaka. Setka. Kontrataka. Kontrataka idi bəli. Kontrataka idi bəli. Bu da öz bərəsi verbədi. Samir. Solcuna ana Nasir.
Nasir, Nasir aktarır. Kemal'ın yol açtı. Zamin taftılar. Zamin pas geçti. Vahit. Hova. Vahit. Merkeze Zamin. Ay ay ay. Seriye. İzzet. İzzet az kala ikinci golü vuracaktı. Efser. Ve dəqiq deyil ötürmə. Murad. Ya da kim direk Stefan? Nasir başladı burada. Herkese Zamin. Zamin, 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 Zamin. Değdi. Külək de başladı. Külək de başladı. Yağış. Yağış yağmaz yağışlı. Kenan Namazov ve işte. Hav. Ve kapıdan. Kapıdan, kapıdan. Odon Toskemandası. Məğlubiyyatı yaxındır. Kaspidin 3 xalına, 3 xalına yaxınlaşır. Xanar. Qasım, ay ay ay, qola bax, qola, Namazov Kenan, Namazov Kenan qol vurdu, bravo, bravo Kenan, möhtəşəm bir qol idi, həqiqətən, möhtəşəm bir qol idi, başla, birbaşa uzaq güncə qapçındayız, xəbər də olmadı, bravo, bravissimo. Tablo yetti, tablo dağıldı. Xaroş. Ve bu gol, bu gol elbette ki Odontosa ilham veriyoruz. İlham veriyoruz. Odontosa ilham veriyoruz. Uzun bir pas ve yok. Nasir ve deydi. Anar başladı. Uzaklaştırdılar. Geçen defa da ama Odontos komandası məğlub durumdan son dəqiqələrde səhv etməsə qutardı. Məğlub vəziyyətdən çıxdı zəfərin oyunda. Zamin, Nasir, Vahid. Oyna, oyna, oyna. Zamin başladı. Sola, Nasir topu saxladı. Out. Ya çok gergin oyun girdi. Dediğim kimi çok gergin oyun. Her iki komanda qələbəyə oynayır ancaq. Ancaq və ancaq qələbəyə. Erken yarım finallar, 4'te 1'ler ve finallardı bu. Elbette ki bu oyunlar. Komandalar favoritlerdi. Bu turnirin favoritleri. Bir grupa düşüblər. Nasir. Yox. Tələsir. Odontos tələsir elbette ki. 2-1 məğlub durumdadır komanda. Tələsmək lazımdır. Tələsmək. Nasir. Qapsı yerində. Tez atdı. Murad. Sağa. Əfsər topa çıxacaq. Topa çatdı. Əfsər. Əfsər, Əfsər, Əfsər. İçəri. Yox, yox. İmkan vermədilər. Nasir, İzzət. Keşmeli Qasım, Kenan Namazov, Qasım ve qapçı Məhəmməd Əli, Məhəmməd Əli sola Anar'ı koşdular, Anar mərkəzə bir qəzəyə Namazov, Kenan Namazov, Anar
İçi içeri Hayzer ye. Kapçı yeri dedi. Hoppa. Roma merkeze zamin. Zamin tehdit. Top trelli Hafser. Hafser ve solcuna hazır. Murat yetti. Öz oyuncusuna diyersen yok. Ve Kaspi'den komandası. Bu günleri geçen oyunda kimi de Kalevi'ye çok yakındı. Zeki kapçı yerinde. Kaspident. Grupta ikinci yeri özde təmin eləməyə hazırlaşıb. Uzağa bir pas. Ve Roma'ya karşı Çöbetiski de gidiyor idi. Ve Roma yüzü vurabilir buradan. Ay kimdir yüzü? Yes. Metraj verdi. Zamin buradan kapıya bunu aladı. Kapçı yerde. Mehmet Ali. Roma içeri. Ve daha bir out. Hafser. Kalınmadı. Kasım. Oynamak lazımdı. Oynayın. Kaspident komandasında meydan içiye Ferit girip 4'lü böyle oyuncuyuz Ferit. Kimi değiştiler? Nasir. Dediler Nasir git biraz dinleyiz. Her dedi bura fırazda. Yorulursa yakın için. Solcuna öp süp böyle o zaman. Karoş. Hoppa. Bravi Hayseri. Alın buraya. Eseri bir çörbücü. Sayıskalar kaynır kapak atır. Kapak atır ucu. Kapakla karır. Kapak ucu atır. Ha? Demirəm sayıskalar kaynır kapak atır ucu. Efserin ucu. Efserin ucu katışkası gelir. Katışkası gelir ucu. Geçe gittik. Anar. Hava. Zavize. Karoş gelsin. Hadi. Hepsine böyle düştü. Böreğin yerinde de baba. Böreğe düştü. Evet. Zaminin böreğe düştü. Stadyon dağılır. Stadyon partir. Ay. Hayzer gol. Beli Murat. Murat bu golü orada. Beli 2-2. Hesap 2-2. Odun. Oy. Bravo 2-2. Hesap 2-2 oldu. Delikana bir oyun. Delikana bir oyun. Hakikaten de. Gözlenilmeden kontrataka. Odonto çıktı ve geçen oyunda kimi oyunun son dakikalarında beraber topu vurdu ve göreyindi bunun ardını olacak, bunun ahırını olacak. Bu oyun dramatika, kriminaldı baştan oyun. Çeşmeli güzel anar ve out güzel içeri değdi. Uzun bir ateş. Ve vsyo. Kimdir? Tabi vsyo yedi. Kutarı ne dayı?
Oyun bitti. Oyun bitti. Beraberlikle bitti oyun. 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 Oyun beraberlikle bitti böyle. Oyun beraberlikle bitti. Kırgın oyun. Bu kırgın oyun beraberlikle bitti. Delikanlı. Delikanlı bir oyun. Sözün əsl mənasında delikanlı bir oyun. Təbrik edirik hər iki komandadan. Təbrik edirik. Like verin, abone olun, paylaşın və yerə yürüşlərə sağ olun. Sağlıqla qalın. Uğurlar bizə. Uğurlar.